Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Əziz və dəyərli izləyicilər, bugünkü mövzumuz Qur'an-ı Kerim'in 2-ci surəsi olan Bəqara surəsi haqqında qısa məlumat vermək olacaq. Qur'an-ı Kerim'in 2-ci surəsi Bəqara surəsidir. Bəqara surəsi 286 ayədən ibarətdir. Bəqara surəsi Mədinədə nazil olan surələrdən biridir. Bəqara surəsi ən uzun surələr sırasındadır. Qur'an-ı Kerim 30 cüzdən ibarətdir. Onun 2 cüz yarımını Bəqara surəsi əhatə edir. Nə üçün bu surə Bəqara surəsi adlanıb? Bunun adı haqqında qısa məlumat vermək istərdim. Bəqara surəsi, yəni inək surəsi, Bəni İsrailin hekayəsin nəql etdiyi üçün, xüsusi yer aldığı üçün bu surədə ona Bəqara surəsi adı verilmişdir. Bu hekayənin əsas məzmunu bundan ibarətdir ki, Bəni İsraildən bir kişi bir nəfəri öldürür. Bir nəfəri öldürdükdən sonra həmən o gənci aparır digər bir dəstənin yolunun üzərinə atır. Və onun yolunun üzərinə atdıqdan sonra bunun qanını tələb edirlər. Bu zaman Bəni İsraildən olan insanlar yığışıb Musa Peyğəmbərin yanına gəlib qatilin kim olduğunu onlara xəbər verməsini istəyirlər. Bu zaman Musa Peyğəmbər və Allah Taala əmr edir. Allah Taala əmr edir ki, onlara deyib bir inək kəssinlər. İnək kəssinlər, sonra qatilin kim olduğunu xəbər verək. Quran-ı Kerim bu barədə xəbər verir. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve iz qala Musa li qavmihi innallaha ya'murukum an tazbahu baqara. Bir zaman Musa öz qovmünə dedi, Allah əmr edir bir inək kəsin. Bir inək kəsin ki, qatilin kim olduğunu sizə xəbər verim. Qalu atattaqituna huzvan. Dedilər, ya Musa, sən bizi məsxərə mi edirsən? Qala euzu billahi an akuna minəl cahilin. Cahillərdən olmaqdan Allah'a sığınıram. Yəni bu Allah'ın əmridir ki, bir inək kəsin və qatilin kim olduğunu sizlərə xəbər verim. Allah Taala onlara əmr etdikdə ki, inək kəssinlər, onlar gəlib soruşdular, ya Musa, o inək necə olsun? O inəyin yaşlı olsun, yoxsa cavan olsun? Allah Taala əmr etdi. Musa Peyğəmbər dedi ki, Rəbbim buyurur ki, o inək nə yaşlı olsun, nə cavan olsun. Bunların ikisinin arasında bir inək olsun. Və bu əmr olunanı icra edin, deyə onlara xitab etdi. Sonradan yenidən gəldilər. Dedilər, ey Musa, bizə o inəyin rəngi haqqında xəbər ver. O inək hansı rəngdə olsun? Musa Peyğəmbər buyurdu, Allah Taala əmr edir ki, o inəyin rəngi elə bir inək kəssinlər ki, tünd sarı rəngdə olsun, baxanların gözünü oxşasın. Bunlar yenidən Musa Peyğəmbərin hüzuruna gəldilər. Dedilər, ey Musa, inəklər çoxdur. Biz təyin edə bilmirik hansı inəyi kəsək. Bizə bir az da məlumat verəsən. Musa Peyğəmbər Allah Taala tərəfindən vəh gəldi və buyurdu ki, o inək heç kəsə ram olmamış, boyunduruq görməmiş, tarla şumlamamış və əkin suvarmamış, heç bir eybi nöqsanı olmayan bir inək olsun. Bu zaman onlar dedilər ki, ey Musa, indi həqiqəti sən bizə çatdırdın. Və az qalmışdı ki, o inəyi kəsməsinlər, lakin yerinə yetirdilər. Bu zaman Musa Peyğəmbər həmən o inəyi kəsdilər. Musa Peyğəmbər kəsilən inəyin bir hissəsini ölmüş şəxsə vurdu və həmən ölmüş şəxs ayağa qalxaraq, dirilərək qatilin adını xəbər verdi. Bu hadisə Qur'an-ı Kerimdə xüsusi yer aldığı üçün bu hadisəyə görə inək surəsi adlandırıldı. Bəqara surəsi əvvəldən sona qədər çoxlu mövzuları özündə əhatə edir. İlk 5 ayəsi müttəqilərin, təqvalı şəxslərin sifətləri haqqında. Onlar Allaha iman gətirərlər, qeybə iman gətirərlər, namaz qılıb zəkat verərlər, peyğəmbərlərə və peyğəmbərlərə nazil olan kitablara iman gətirərlər. Həqiqətən hidayət olunan, düz yolda olunan onlardır. Müttəqilərin sifəti ilk olaraq çatdırılır. Ondan sonra kafirlər haqqında, kafirlərin sifətləri haqqında məlumat verilir. Kafirlər, inatkar kafirlərin haqqa qayıtmayacaqları, onların qəlblərinə möhür, gözlərinə və qulaqlarına pərdə asıldığını Allah Taala xəbər verir.
Bundan sonra kafirlerden sonra üçüncü təbəqəni, üçüncü sinif münafiqlər haqqında Allah Teala xəbər verir. Deyir, ya Peyğəmbər, o münafiqlər elə güman edərlər ki, Allahı və Rasulun aldadırlar. Lakin onlar Allahı və Rasulun və möminləri aldadırlar. Əslində onlar özlərin aldadırlar. Onlar bir yerə yığışan zaman, möminlərlə olan zaman deyərlər ki, biz iman gətirdik. Elə ki, kafirlərlə, öz şeytanları ilə birlikdə olanda deyərlər ki, biz onları istihza edirik, biz iman gətirməmişik. Əslində onlar, Allah onları istihza edər, onları öz başına buraxar, onlar haqqa qayıda bilməzlər. Bu ayətlərdə Allah Teala üst təbəqənin sifətin, müttəqilərin, kafirlərin və münafiqlərin sifətlərin qeyd edir. Sonra isə Allah Teala 30-cu ayədə yer üzərində yaratdığı xəlifəni, Adəm əleyhissalamı xəlifə yaratdığı barəsində və mələklərin Adəm əleyhissalama səcdə etməsi əmrini yer alan ayətlər vardır. Bir zaman Rəbbi mələklərə dedi, mən yer üzərində xəlifə yaradıram. Dedilər, sən yer üzərində qan töküb fəsad törədən bir varlıq yaradırsan mı? Dedi, mən bildiyimi siz bilməzsiniz. Adəm əleyhissalamı adlar öyrətdi. Ondan sonra onu mələklərə nümayiş etdirdi ki, bu adları deyin. Mələklər həmən adları bilmədikdə, Adəm əleyhissalam həmən adları sadaladı və bu zaman Allah Teala buyurdu ki, mən bildiyimi siz bilməzsiniz. Bu 30-cu ayədən 31-ci ayəyə kimi Adəm əleyhissalamın xilafəti və mələklərin ona səcdə etməsi barəsində söhbət açılır. Sonra isə Bəni İsrailin yer üzərində ki hökmranlığı, Bəni İsrailin yer üzərində Allah Teala'nın onlara verdiyi lütfdən söhbət gedir. 40-cı ayədə Allah Teala buyurur: "Ya bəni İsrailə zkuru ni'mətiyyəllətiyə ənəmtu aleykum və ənni faddaltukum aləl-ələmin." Ey İsrail övladları, Allahın sizə verdiyi nimətləri xatırlayın. Mən sizi insanların həmən dövrdə yaşayan cəmaatdan üstün və fəzilətli etdim. Faddaltukum aləl-ələmin. Sonra Allah Teala Bəni İsrailə 49, 50, 51, 52-ci ayələrdə Allah Teala Bəni İsrailə verdiyi nimətləri sadalayır. Bəni İsrailə xitab edərək buyurur, bir zaman biz sizi Firavunun zülmündən xilas etdik. Sizin kişilərinizi öldürər, qadınlarınızı diri saxlayardılar. Biz sizdən bununla Firavunun zülmündən nicat verdik. Ondan sonra Allah Teala digər bir niməti onlara xatırladır. Və iz faraqna bikumul bəhra fə ənzəynəkum və ağraqna alə firanı və əntum tənzurun. Bir zaman biz dənizi yardıq, sizə dənizdən keçməyə nicat verdik və Firavunu və Firavunun dəstəsini orada məhv etdik, sizə nicat verdik. Allah Teala növbəti niməti onlara xatırladır. Sonra isə Allah Teala onlara digər bir nimətini xatırladır ki, buyurur Musa Peyğəmbər Allah Teala ilə 40 günlük söhbətə dağa qalxdığı zaman siz bir buzova sahiş etdiniz. Onun yoxluğundan istifadə edib həmən o vaxt kəsimində bir buzova sahiş etdiniz. Lakin Allah Teala yenə də buyurur: "Summa afavna ankum ba'd zalik la'allakum tashkurun." Bütün bunlardan sonra yenidən sizi əff etdim, bəlkə şükr edəsiniz. Allah Teala Bəni İsrailə verdiyi o nemətləri sadalayır. Ondan sonra 52-ci ayədən sonra isə bizim əsas bayaq qeyd etdiyimiz inək, Bəni İsrailin inək kəsmə hadisəsi yer alır. Bəqara surəsinin ehtiva etdiyi mövzulardan da biri İbrahim əleyhissalamın hekayəsi. Sonra təğyirul qiblənin dəyişməsi. Həzrəti Peyğəmbərimizin Məkkəyə tərəf üst tutması. Məlumdur ki, Həzrəti Peyğəmbərimiz ilk öncə Beytül Müqəddəsə üst tutub namaz qılardı. Allah Teala Quran-ı Kerimdə xəbər verir ki, Bəqara surəsində xəbər verir ki, Qad nərə təqallubə vəçəkə fissəmə, ya Rasulun, səmaya baxıb nə zaman Allah tərəfindən Beytül Müqəddəsdən Məkkəyə tərəf dönəcəyi əmri, vəhi gözlədiyini görürdük. Elə isə üzünü Məkkəyə tərəf tut. Fəvəllə vəçəkə şətrəl məscidəl haram, ya Rasulun, üzünü istədiyin, qəlbinin istədiyi Məscid-əl Harama doğru tut. Bu da Bəqara surəsinin əhatə etdiyi mövzulardan biri. Onun ardınca isə Səfa və Mərva haqqında ayətlər yer alır.
Allah Teala buyurur ki inne safa vel marvete min şa'airallah. Həqiqətən Safa və Mərva Allahın şüarlarından və həc və ümrə ayinlərindən biridir. Ondan sonra isə 179-cu ayədə Allah Teala qisas haqqında ayə ilə Bəqara surəsini davam edir. Və ləkum fil qisası həyatun ya ulil əlbəb ləalləkum tətəqun. Sizin üçün qisasda həyat vardır, ey ağıl sahibləri. Bəlkə tətəqun, təqvalı olasınız, qorxasınız. Qisas ayəsi Bəqara surəsinin 179-cu ayəsində yer almışdır. Qisas ayəsindən sonra isə Bəqara surəsinin 180-ci ayəsi isə vəsiyyət haqqında olan mövzunu əhatə ehtiva edir, əhatə edir. Və 183-cü ayədə isə orucun müsəlmanlara vacib olunması haqqında ki ayəni əhatə edir. Ayədə buyurulur: "Ya eyyuhellezina amanu kutiba aleykumus-siyam kema kutiba alellezina min qablikum la'allakum tattaqun." Ey iman gətirənlər, sizdən öncəkilərə vacib edildiyi kimi oruc sizə də vacib edilmişdi, bəlkə təqvalı olasınız. Növbəti əhatə edilən mövzu isə cihad haqqındadır. Və qatilu fi səbilillahi allazina yuqatilunakum və la ta'tudu innallaha la yuhibbul mu'tadin. Ey insanlar, ey müsəlmanlar, sizinlə vuruşanlarla Allah yolunda vuruşun. Həddinizi aşmayın. Həqiqətən Allah həddi aşanları sevməz. Həc və onun hökmləri haqqında 196-200-cü ayələr həc və onun hökmlərini özündə ehtiva edir. Ondan sonra isə 246-cı ayədən 251-ci ayəyə qədər Talut və Calutun qissəsi, hekayəsi yer almışdır. Talutu Bəni İsrailə bir rəhbər olaraq Allah Taalanın seçməsindən və onun arxasında döyüşərək Calutu necə öldürməsindən söhbət gedir. Əsas Bəqara surəsinin 255-ci ayəsində isə Ayətəl Kürsü yer alır. Ayətəl Kürsü məlum olduğu kimi ən əzəmətli ayədir. Qur'an-ı Kerimin ayətləri içərisində ən əzəmətli ayə Ayətəl Kürsüdür. 255-ci ayəsində yer almışdır. Sonra isə Allah Taalanın qüdrət nişanələri, Allah Taalanın ölüləri necə diriltməsi haqqında qissələr, hekayələr yer almışdır. 258-dən 261-ci ayəyə qədər 3 hekayə, 3 qissə nəql olunmuşdur. Onlardan biri İbrahim əleyhissalamın Nəmrudla olan hekayəsidir ki, bir zaman Nəmrud İbrahim əleyhissalama dedi: "Ey İbrahim, sənin Rəbbin kimdir?" Dedi: "Mənim Rəbbim o Allahdır ki, öldürür və dirildir." Dedi: "Mən də öldürüb və dirildirəm. Birin çağırdı, birin öldürdü, birin isə diri saxladı. Dedi: "Bax, mən də öldürüb və dirildirəm." Bu zaman İbrahim əleyhissalam dedi: "Mənim Rəbbim günəşi məşriqdən çıxarıb məğribdə batırır. Əgər sən Allahlıq iddiası edirsənsə, bunun əksini et. Günəşi məğribdən çıxart, məşriqdə batır." Bu zaman onun ətrafındakılar və özü məyus olaraq başlarını yerə dikdilər. Sonra isə Allah Taala 259-cu ayədə Üzeyr əleyhissalamın hadisəsin bir xaraba qalmış kənddən Üzeyr əleyhissalam keçən zaman çürümüş sümüklərə baxaraq dedi: "Ya Rabbim, sən bu ölmüş insanları, çürümüş sümükləri yenidən necə dirildərsən?" Allah Taala Üzeyr əleyhissalamı 100 il öldürdü və onun mineyi, ulağı ki var idi, bir yerdə 100 il öldükdən sonra Allah Taala yenidən diriltməsini xəbər verir. Dirildəndən sonra Üzeyr əleyhissalamın gözünün qarşısında ulağın sümüklərinin bərpası və həmən o sümüklərin yenidən necə ətlə örtülməsini göstərərək Allah Taalanın ölüləri bu şəkildə dirildəcəyini Üzeyr əleyhissalama göstərir. Ondan sonra isə 261-ci ayədə İbrahim əleyhissalamın Allah Taaladan "Ya Rəbbim, ölüləri necə dirildəcəyini mənə göstər" sualına cavab olaraq Allah Taala 4 quşu kəsib müxtəlif dağların başına qoymasını əmr edir. Və o zaman Allah əmr edir ki: "Ey İbrahim, sən onları çağır, hamısı qovuşaraq gələrək öz bədənlərinə qoşmasını görəcəksən və görəcəksən ki, Allah Taala ölüləri yenidən necə dirildir." 261-ci ayədən 283-cü ayəyə qədər isə Allah Taala
nəfəqə vermək, ehsan etmək və sələmin qadağası haqqında, sələmin Allah qatında nə qədər günah bir iş olmasını bizlərə xəbər verir. Bəqara surəsinin son ayətləri isə Aminər Rasul ayəsi kimi də tanınır və bu çox əzəmətli bir ayələr hesab edilir. Hətta hədislərdə qeyd olunur ki, hər kəs Bəqara surəsinin əvvəlindən 4 ayəni və 255-ci ayə onun ardıca 2 ayəni 255, 256, 257-ci ayələri və Bəqara surəsinin sonuncu Əminər Rasulu kim oxuyarsa Allah Teala onun vücudun, onun bütün varın, dövlətin, övladların himayə edər, qoruyar. Və eyni zamanda buyurulur ki, kim bunları oxuyarsa Allah Teala onun evinə, onun yaşadığı yerə şeytanın girməsinə izin verməz. Və Bəqara surəsi çox əzəmətli surələrdəndir. Şəriətin əsas məsələlərini istər əqidəvi, istər şəri məsələləri özündə ehtiva etmişdir. Namaz kimi, oruç kimi, zəkat kimi bir çox mövzuları özündə ehtiva edən çox dəyərli surədir. Bu surə haqqında qısa məlumat da olsa, əziz, dəyərli izləyicilərə təqdim etdim. İnşallah növbəti verişlərdə Ali İmran və növbəti surələr haqqında qısa məlumat verəcək. Əssalamu aleykum və rəhmətullahi və barakatuhu.